Dedilər savab eylə huri mələklər, qalıb cənnət ayağında. Dedim ey bəşəri Adəm hurilər yox marağımda. Sordular varmı gözəl bir afətin ruhu yaranda. Ruhumuz fərq edərmi bədən olarsa başqa yataqda. Ağrılarımı gizlədərkən gözləri ilə həyat verən, həyat aldıyan baxarkən parça parça oldun qadın gözlərimdən süzülərkən. Sevgi hissi tərk edir mələklər də can verərkən, qanadlarına çox güvəndim dedim xoşbəxtliyə aparar. Utopiya dolu arzularda sevgi hissi əbədi qalar. Vicdan hissi nəgər oyansa qəflətdən kal oyanar. Payızın sarı yarpaqların qışın küləkləri sovurar. Soruşaram küləklərdən qoxlamadığım ətrivi, o tərəflərə getsən əgər sığalla sən şanəsini. Dedi ey ruhi pərişan sən özvü üzmə naha, qədir bilinməz şairin sən davam et sətrvi. Neçə ildir burada təkəm hisslərimin xəndəyində, xəyyamın sözü olmasın kədər adamın xirtdəyində. Qurudu mürəkkəbdə qadınlar yazılmır sətrimdə, barmaqlarımın arası olardı əsmər telində. Təngi nəfəs görsən məni düşünmə ki yanındayam, demək ki qismət deyilmiş indi başqa alındayam. Ayağım açıq yalındayam, səhərə qədər yuxundayam, səhər 6-ya işləmişsə Allahın huzurundayam. Sətirlərimə payız gəlsə hisslər məni əfv edərmi? Həyatımı məhv edən qadın adımı qəlbə bərk edərmi? Tərk edərmi şair tütünü ciyərlərdə boğulmazdı? Yaşayaraq öləcəyini bilsə inanıram ki doğulmazdı. Hər payızda düşən yarpaq ömrümün ağacındandır. Dəftər arasları yarpaq ötən payızın yadigarıdır. Adi halıdır, solda adıdır, bədənimdəki ağrılarıdır. Ruhən məhv olan insanların da məhv olmuşdakı insanlığıdır. Bir kəpənəyin ömrü qədər ruhumda heç dincəlmədin. Gündüzümdə günəş olmur, gecələrimdə heç sönmədin. Bəlkə də yoxluğun utopiya, bəlkə də heç vaxt getmədin. Silinən tək sətirlərdi, səni heç vaxt mən silmədim. Sevgi sərhədimdə olan qərənfillərim quruyub, hər ananın göz yaşında ölmüş şəhidləri yuyulub. Cənnətimə gedən yolda inanın tələlər qurulub. Sol çiyində mələyə baxdım, onda mürəkkəb quruyub. Gülüşündən şərab baxır desəm inan yanılmaram. Dolur ömür badəmə amma niyəsə mən sərxoş olmuram. Qara saçım, qara gözlüm, balaca əlvi unutmaram. Bir bədəndə iki can var, mən bu cahana sığmaram. İnsan heç vaxt unutmaz amma xatırlamaqdan qorxmazmı? Dağınıq olan xəyallarımı yığışdırıb aparmazmı? Sağalmazmı ağrılarım, qəmzələrin kölgəsində sağalar amma siz deyin, cəfadan yar usanmazmı?